gəlmişik Sədrət Ticaret Mərkəzi, Şirniyyat Bazarı, sıra 12-13 arası 101 saylı mağazadayıq. Baba da bana Instagramdan döyürsün. Baba burada da WhatsApp nömrəsi var, biri WhatsApp'da biri zəng nömrəsi. Kiminlə sözü olsa bu WhatsApp nömrəsindən əlaqə saxlaya bilər. Burada məhsullar var, yəni istədim onları çəkim. Qiymətlərin nədir də zəhmət olar? Qiymətlər 12 manatdan başlayır. 12 manata var. Yəni adı nədir bu? Nəyədən ötürür? Schwarzkopf firmasının Banakur seriyasıdır, saç məhsullarıdır. Saça abiyon verir, saçın qırılma qarşısını alır. Sonra nəmləndiricisi var, quru saçlar üçün var. Sonra asan daranması üçün var, saçları asan daranmaq üçün var. Qiymətlər bunlardır. 12, 25 manat, 20 manat. Sonra Osis seriyası var, Schwarzkopf'un. Hamısı profesional seriyalardır. Belə Olim var, 15 gün. Hamısı xanımlara aiddir, sırf bunlar. Fərqi yoxdur. Əksəriyyət çox xanımlar istifadə edir. Əksəriyyət xanımlar üçündür bəli. Bəs bunlar? Mənlədir. Bunlar saç, qalın saçları asan taramaq üçündür bunlar. Budur, budur. Sonra termozajitadır. Saçı açır. Sonra belə kapustlar var, profesional seriyalar. Bunlar da yəni arqan yağı tərkiblisi var. Sonra belələri var. Bunlar da saçla əlaqədir. Bəli, bəli, hamısı saçla əlaqədir. Məhsullar. Birinci dəfə görürəm belə məhsul. Hə. Sonra qiymətlərini dedin də hər maqaş. Bunlar 15 manatdır. Sonra bu 17 manatdır. Sonra 8 manat, 15 manat. Yəni hər qiymətə var. Bəs bu? Bunlar laklardır saçlar üçün. Lak fiksator. 10 manat. Aha, 10 manat. Sonra belə vellalar var. Bunlar da laklar kimi gedir. Sonra bunlar hamısı lakdır. Sios seriyasından. Neçə? 12 manat. Bəli, 12 manat adı bunlar. Sonra... Belə bunlar hamısı lak kimi gedir. Sonra burada belə quru şampunlar var. Saça vurursunuz yumadan. Bütün yağlılığı götürür. Bunlar hamısı quru şampunlardır. Münasib qiyməti 8 manatdan başlayır və yuxarı. Hamısı 8 manatdan? Ha, yox, 8 manatdan başlayır. Bunlar 8 manatdan. Bunlar 14 ədir. 8 manatdan başlayır, 14 manatdan başlayır. 14 manata qədər var. Bunlar şampunlardır. Kliar. Kliarın orijinaldır. Bunlar 10 manatdır. Bəs bunlar neçədir o bunlar? Bunlar 12-yədir, hərdən şoldırsın, orijinal amerikanski idi, türetski deyil. Sonra daflar var belə, Rusiyanın daflarıdır, marketdə satılan daflardan deyil. Sonra belə profesional seriyalar var, bana qurum Schwarzkopf seriyasından. Çox yaxşı məhsuldur, şampun kimi gedir. Sonra belə krevinlər var, italyanski, baxın. İtalya məhsuldur, trisimi var belə, angliski. 12 manata çox yaxşı məhsuldur şampun. Libridermlər var, Rusiya ilə İtaliya birgə düzəldir. Demək olar bütün ölkələrin məhsuldur. Bəli, bəli, bütün ölkələrin məhsuldur. Türkiyə kita yoxdur, ancaq orijinal bunlar. Yaxşı məhsuldur. Hər deyəndə yox. Bir də şampunlar var belə, Mursko, Schwarzkopf seriyasında bunlar da. Tökülməyə qarşı var. Saç tökülməsində, bəli. 17 manata. Aha. Sonra belə seriya var, Aliranın aptek məhsullarıdır, tökülməyə qarşıdır. Bunlarda. Kəpəyə qarşısı olan da var. Belə spreyləri də var. 6 ay içində keçal saç, elə bir keçal başda yəni tük çıxara bilir. Bu? Bəli. Bu seriyası. 38 manatlı kişilər üçündür. Ham yaddə yönlüsü? Yox, kişilər üçün. Sonra belə at məhsulları var. Laşıcını sevla deyir. Aha. Dizdə oynaq. Bəli, dizlərdə əyrılıq ya da ki oynama ya da ki ağrı. Qiymətlər göstərəm ki, bizdə sual ver, yəni xoş deyəm. Sonra saç üçün yağlardır, yenə də yəni yaxşı daramaq üçün, açmaq üçün saçı. Bunlar keratin yağlardır, bunlar aloya, arqan tərkibli yağlardır. 25 manat. Aha, Koreyanın. Sonra belələri var, münasib qiymətə 13 manat, 12 manat, fruktislər, laryallar. Sonra adi şampunlar var. Neçə? Xanımlara. Bunlar 10 manatdır. Hə, 10 manatdır. Sonra bunlar da kişi üçün həm şampundur, həm gelə duş kimi gedir. İkisi bir yerdə. Hə, ikisi bir yerdə. Bəs min neçədir? Bunlar 8 manatdır. 8 manat. Orada çeşidləri var, o bir tərəfdə çoxdur. Bu da şampunlar. Aha, bunlar da şampunlardır, meyvə tərkibli. Sonra belə Olin profesional seriyasının şampunları var.
Sifət elə bildim xanımlar üçün, o kişilər üçün. 18 əslində, ikisi də işləyir. Həkisi bilən, 20 manata, 17 manata, 8 manata. Ha, keratin saçlar üçündür. Keratin necə? Keratin saçlar üçündür. Kəpək də. Yox, yox, keratin başqa şeydir. Saç düzlədən xanımlar üçün, xanımlara aiddir o daha çox. Sonra laklar var bu tərəfdə. Saç üçün laklardır. Hamısı laklarda saçlar üçün. Neçə manat? 25 manat, 28 manat, 15 manat. Bəli, aşağıda ucuzları var. Göstərmə. Baxdım, aparım səhər sözcə. Başlayalım. 13 manada belə şey, bədən üçün losyonlar var. Garnier seriyasının. Sonra belə antizagar kremlər var Dove-dan. Sonra belə skrablar var. Gem tərkibli skrablar da Cafe Mimi seriyasının. Detox tərkiblisi də var. Sonra belə İzraelski deməli ölü dənizin tərkiblisi belə deyim. Məhsulları var. Burada bədən üçün skrab da var, bədən üçün yağ da var, bədən üçün krem də var. Məhsulları çeşidləri çoxdur. Sonra bu tərəfə keçək. Bu tərəfdə bədən üçün zər var. Həm skrabdır, həm zərdir. Parladır bədəni. Sonra belə şəkər tərkibli skrab var Organic Shop-dan. Sonra belə iri kiwi tərkibində var. Sonra belə şokoladlısı var. Sonra götürən yağlar var. Çirillütləri əridir. Sonra beləsi var. Yağlar əridir, şokolad tərkibli. Sonra belə skrablar var, meyvə tərkibli. Spreylər var, çeşidləri çoxdur, hər cürə iriləri var. Sonra belə bədən spreyləri var. Montaj seriyasının. Sonra belə Victoria Secret tərkibində losyonlar var bədən üçün. Hər çeşidindən, hər yindən var. Sonra belələri var, belə spreylər var. Şirin ilə roze tərkibli, meyvə tərkibli. Sonra belə dəst var Alvindor seriyasından. Burada həm bədən yağlıdır, bədən losyonudur, bir də ki bədən kremidir, argan yağı tərkibli. Sonra belə dəstlər var Cafe Mimi-nin. İçində sabunu var, bir də ki partlayan şəriki var vanna üçün. Sonra belə duzlar var vanna üçün. Belələri var, müalicəvi, Himalay duzlarıdır bunlar. Sonra belə gel duşlar var L'Oreal seriyasından kişilər üçün. Denim var, Angliski seriya. Sonra Old Spice seriyasından var, çeşidləri çoxdur kişilər üçün. Həm gel duş, həm şampun bir yerdə gedir. 7 manatı gedir. Aha, 7 manatı. Sonra belə akslar var. Bu akslar Rusiyadan gəlir. Tam orijinaldır. Bravo-da satılandan deyil. Deməli, çeşidləri çoxdur. Bunların qiyməti isə 6 manatdır. Sonra belə italyanski Malizyalar var. Bunlar da tapılmayan məhsuldur. İtalyanski qiyməti isə 13 manatdır. Sonra belə dezodorantlar var hər çeşiddə. Dove-dır, Mitchum-dır, Old Spice-dır, Rexona-dır, Adidas-dır. Right Guard var, Angliski seriya. Heç yerdə tapa bilməzsiniz ancaq bizdə 10 manatdır qiyməti. Sonra Malizyalar var, italyanski spreylər. Sonra belə Rexonalar var, bunlar Rusiyadan gəlmədi, ancaq bizdə tapa bilərsiniz Azərbaycanda. Bunların qiyməti 12 manatdır. 12 manat təşkil edir. Onların sprey də var, şariki də var, belə krem şəklində də olanları var. Həm kişi üçün, həm qadın üçün.